İkinci xütbənin əvvəlində dünən baş verən məlum hadisəyə münasibət bildirmək istəyirəm ki, hamımızda narahatlıq yaradıb, bir qrup şəxs dini şüarlarla Azərbaycanın Böyük Britaniyadakı səfirliyinə hücum eləyib və Azərbaycan bayrağına qarşı hörmətsizlik edib. Bu davranış, mən mətbuata açıqlamada da dedim, bir daha deyirəm ki, İslam dini ilə heç bir əlaqəsi olmayan bir rəftardır, bir davranışdır. Baxmayaraq ki, məlum bu qruplaşmanın üzvləri bu hərəkətlərini dini şüarlarla edirlər, amma bu dini hisslərin istismar edilməsidir. Bu insanların nə bir dini, nə bir məzhəbi yoxdur. Bunların fəaliyyətini biz incələyəndə görürük ki, bunlar fəaliyyətə başladığı ilk gündən dinlər arası, məzhəblər arası, xüsusilə ənənəvi məzhəblər arası qarşıdurma yaratmaq istiqamətində fəaliyyət göstərirlər. Çox güman ki, xarici xüsusi xidmət orqanlarının sifarişi ilə bu işləri görürlər və belə bir həssas dönəmdə, Məhərrəm ayında Azərbaycanda insanların dini hisslərinə toxunmağı qarşılarına hədəf qoyurlar. Məzhəblər, dinlər arası münasibətləri korlamaq üçün, ona zərbə vurmaq üçün bu addımlar atırlar. Mən bunu əminliklə deyirəm ki, bu kimi addımlar əvvəlcədən uğursuzluğa düçar olacaq. Çünki Azərbaycanın dini mühitində belə qrupların hər hansı bir təsir imkanı yoxdur. Azərbaycanda ümumiyyətlə radikallığın sosial bazası yoxdur və bəlkə də onlar bu ölkədə fəaliyyətlərini genişləndirə bilmədiklərinə görə belə bir öz aləmlərində Azərbaycandan qisas almağa çalışırlar və Azərbaycanın müsbət imicinə zərbə vurmağa çalışırlar. O bayraq ki, oradan endirilir və təhqir edilir, o bayraq uğrunda minlərlə insan canını fəda eləyib şəhidliyi zirvəsini ucalıb. O bayrağın təhqir edilməsi, Azərbaycan dövlətinin təhqir edilməsi ilə yanaşı, həm də dinimizin təhqir edilməsidir, inancımızın təhqir edilməsidir. Azərbaycan bu yaxında qisas əməliyyatı həyata keçirdi. Ola bilər ki, bu kimlərisə narahat edib və belə bir mərhələdə dini hisslərə toxunmaqla Azərbaycanda hansısa bir qarşılıq yaratmağa cəhd göstərirlər. Mən baxıram, erməni telegram kanalları böyük bir canfəşanlıqla bunu paylaşır. Yəni, yəqin ki, zaman göstərər ki, burada bu kimi addımlarda düşmən izi var və Azərbaycan inanclı insanları da bu məsələdə ayıq-sayıq olmalıdırlar. Ümumiyyətlə, elə bir zamanda yaşayırıq ki, çox diqqətli olmalıyıq. Bəzən hansısa şüarlardan görürsən, insanların müqəddəs hisslərindən başqa məqsədlər üçün istifadə edirlər. Burada insanlar diqqətli olmalıdırlar. Onlar bir bəhanə tapacaq o addımları üçün. Amma bilməli ki, bunlar bəhanələrdir. Onların əsas niyyətləri çox məkirlidir və əsas məqsədləri də bir daha deyirəm, Azərbaycanın dini mühitinə zərbə vurmaq, Məhərrəm ayıdır, həssas bir dövrdür, hansısa bir qarışıqlıq yaratmaq məqsədi güdürlər. Amma mən əminəm ki, Azərbaycanda inanclı insanların ayıq-sayıqlığı nəticəsində, Azərbaycan cəmiyyətinin bu məsələyə göstərdiyi adekvat reaksiya nəticəsində hər hansı bir narahatlıq olmaz, amma hər bir halda biz diqqətli olmalıyıq, ehtiyatlı olmalıyıq ki, hər bir insan dini şüar səsləndirəndə elə hesab eləməyək ki, elə bunun niyyəti dindir. Bunların mahiyyəti fəaliyyətləri ilə özünü açıq şəkildə büruzə verir və bunlar əslində, bir daha deyirəm, yaranan gündən müxtəlif dairələrin sifarişi ilə hərəkət edirlər və ən böyük zərbəndə elə müsəlman aləminə vurmağa cəhd göstərirlər. Özlərini hansı məzhəbə aid hesab eləmələrindən asılı olmayaraq, necə təqdim eləmələrindən asılı olmayaraq, bir mənalı şəkildə bu insanların hər hansı bir dinə, məzhəbə aidiyyəti ola bilməz və heç kəs də Azərbaycanda bu əsrlərlə formalaşmış bu münasibətlərə heç bir zərbə vura bilməyəcək. Buna tam əminəm, Allah xalqımızı, dövlətimizi bu kimi məkirlərdən, hilələrdən qorusun. Azərbaycanın inanclı vətəndaşları dinə, Allaha bağlı olduqları üçün dövlətə, millətə, xalqa, bayrağa bağlıdırlar və bu Azərbaycan inanclısı üçün qırmızı xətti və bu xətti keçməyə heç kəsə imkan verməyəcək. Allah xalqımızı hər hansı bir cilddə, rəngdə xalqımızdan düşmənçilik eləyən insanların şərrindən hifz eləsin inşallah.